sana bir söz diyeceğim. Heç gədiydə olmusuz? Mütləq olun, çünki dağın ən yaxşı hissəsi elə gədiydir. Gədiy dağın belinə, aşırımına deyilir. Daha çox dastanlarımızda, bədii əsərlərimizdə istifadə olunub bu söz. Yaxşı yadıma düşdü, Qubada axı gədiy kəndi də var. Həmin kənd dağ belində, aşırımda yerləşdiyi üçün bu adı alıb. Qoy yollar açılsın, gedək gədiyə.